Və sonda yerli və xarici turistlərin Şəkidə ən çox üz tutduqları tarixi məkanlardan biri Yuxarıbaş Milli Tarix Memarlıq Qoruğunun ərazisidir. Bu ərazidə 18-ci əsrə aid dünya əhəmiyyətli nadir tarixi memarlıq abidəsi, Şəki Xan Sarayı, həmçinin keramika və tətbiqi sənət mərkəzi, muzey və kervansaraylar yerləşir. Dövlət Turizm Agentliyi ərazidəki bir sıra abidələrin bərpa və restorasiyasına başlayıb. Əməkdaşlarımız həyata keçirilən layihələrlə yerində tanış olublar, bir gezləyək. Yuxarıbaş Milli Tarix Memarlıq Qoruğu 300 hektar ərazini əhatə edir. Əvvəllər burada 25 memarlıq abidəsi mühafizə edilirdi. 2019-cu ildə Şəkinin UNESCO-nun Ümumdünya Mədəni İrs sırasına daxil edilməsindən sonra daha 58 memarlıq abidəsi mühafizə altına alınıb. Araşdırma və layihələndirmə işlərindən sonra qoruq ərazisində bir neçə tarixi abidənin bərpa və restorasiyasına start verilib. Qala divarı ərazisində 4 binanın bərpasına başlanılıb, 3 binada isə bərpa işləri davam edir. Gördüyümüz bu arxasında dayandığımız bina çox funksiyalı zal kimi nəzərdə tutulur və bu bina keçmiş kazarma binasıdır. Hal-hazırda bərpası davam edir. Bundan başqa qorğun inzibati binası üçün nəzərdə tutulan bir binada da iş gedir və rəsm qalereyasının binasında iş gedir, bərpa işləri gedir. Abidələr arasında tarixi tikillər, mühəndis kommunikasiya qurğuları, qədim ənənəvi yaşayış evləri və ictimai binalar da yer alıb. Zəngin tacirlər və mülkədarların imarətləri, eləcə də 2-3 mərtəbəli binalar isə xüsusi yer tutur. Binalar üslub və görkəmi qorumaqla bərpa edilir. Bildiyimiz kimi Şəkidə ən çox xalq memarlığı üslubu tətbiq olunub ustalarımız tərəfindən. Bu qala ərazisində olan tikillərdə o sonralar tikintilər aparılarkən bir qədər fərqli yanaşmalar olsa da bu gün də biz yerli inşaat materiallarından istifadə olunur. Burada dağ daşından, yerli istehsal olunan kərpiçdən, kiremitdən istifadə olunur. Yaxın zamanlarda Xan yolu layihəsinin də icrasına başlanılacaq. Yəni qala divarından Xan məscidinə kimi olan piyada yol tarixdə olduğu kimi fəş daşlarla bərpa olunacaq. Qarşıdakı illərdə isə qala divarı ərazisində 17 tarixi abidənin bərpa və restorasiyası nəzərdə tutulur. Bu da Şəkinin UNESCO-nun Ümumdünya İrs siyahisində öz layiqli yerini tutmasına, onun atributlarının mühafizə olunmasına töhfə verəcək. Toğrul Məmmədov, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Şəki. Bu saata qədər olan